Axşamınız xeyir olsun Dilara xanım. Bəli, vəziyyət belə deyək, ölkənin müxtəlif şəhərlərində fərqlidir. Belə ki, təxminən 2 aya yaxındır qapanmaların tətbiq olunduğu Şanxayda vəziyyət normallaşmağa doğru gedir. Şəhərdə ictimai nəqliyyatın fəaliyyəti sabahdan etibarən mərhələli şəkildə bərpa edilməyə başlanılacaq. İlkin mərhələdə şəhərin mərkəzi hissəsi, hava limanları, o cümlədən dəmir yolu vağzalları olan ərazilərdə nəqliyyatın hərəkəti bərpa olunacaq. İctimai nəqliyyatdan hələ ki yalnız son 48 saatda koronavirus testini verən və onun negativ cavabı olanlar istifadə eləyə biləcəklər. Şanxay şəhər hökuməti iyunun sonuna dək iqtisadiyyatın bərpası və həyatın normallaşması üçün 3 mərhələli epidemik profilaktika və nəzarət planı hazırlayıb. Mayın 16-sından başlamış bir həftəli ilkin mərhələdə yoluxma sayının azaldılması hədəflənmişdi. Bu hədəfə demək olar ki, nail olunub. Mayın 22-sindən başlayacaq ikinci mərhələdə fövqəladə mübarizə vəziyyətindən normallaşma dövrünə keçid olacaq. Bu mərhələdə şəhər daxili avtobusların və metronun fəaliyyətinin bərpasına nəzərdə tutulub. İyunun 1-dən başlayacaq üçüncü mərhələdə isə istehsalın və həyatın normallaşması prosesi start götürəcək. Dilar xanım, paytaxt Pekində isə epidemik vəziyyət ağır olaraq qalır. Xüsusən Çayuyan, Fentay və Şuni rayonlarında vəziyyət daha ağırdır. Aprelin sonundan etibarən bütün şəhər üzrə kütləvi test prosesi həyata keçirilir və demək olar ki, sakinlər hər gün test verirlər. Əslində Pekində sutqalıq yoluxma 50-60 arası dəyişir və bu elə də böyük rəqəm kimi görünməyə bilər. Amma Çinli rəsmlər gizli yoluxmaların ola biləcəyini və omikron ştamının böyük ötürücülük qabiliyyətinin olmasını əsas götürərək paytaxtda qabaqlayıcı tədbirləri ciddi nizamla icra etməyə davam edirlər. Dilarə xanım, buyurun, söz yenidən sizdədir.